Konstra MTK tikinti şirkətinə mənzil almaq üçün yüz minlərlə pul ödəyib evsiz qalanlar Korrupsiyaya Qarşı Mübarizə İdarəsinə şikayətə gəlib. 2018-2019-cu illərdə Konstra MTK-dan mənzil alan vətəndaşlar bir müddətdən sonra aldadıldıqlarını başa düşüblər. Möhsün Sənani ünvanında Konstra MTK-nın elanı Orxan Tit MMC ilə əvəz olunur. Sakinlərə Orxan Tit MMC, yəni sifarişçi şirkət bildirir ki, onların müqavilələri saxtadır. Bir də gördük orada bizim artıq kontranın reklaması da yoxdur. Yerinə özü çıxardıb, özü reklamasını takıb, mən ona sual verdim. Məhərrəm əlim, siz kimsiniz? Dedim, mən buranın sifarişçiyəm. Dedim, bəs siz necə sifarişçisiniz ki, mən bir ildir bura gəlib gedirəm, binamla maraqlanıram, içəri girirəm, çıxıram. Bir nəfər mənə bir günə kimi demədi ki, siz sifarişçisiniz burada. Sifarişçisizsə, podratçı ilə bir yerdə müqavilədə öz adınızı göstərməlidir. 17 mərtəbəli bina tikiləndən sonra siz ortalığa çıxıb deyirsiniz ki, bu midan mənimdir. Siz burada hamımız müqavilələrinizi gedin yoxlatdırın. Sizin müqavilələriniz qeyri-qanunlu yazılıb. Dedim, bəs qeyri-qanunlu yazılan müqavilənin əsasında bu boyda bina yenə tikilir? Mənim 198.159 manat. 152 kvadrat, 1300 manatdan katlavan vaxt hələ. Mənə dedilər 19-un axırında tam hazır olacaq. İndi 20-nin axırı gəlir, heç hələ bina tikilib qurtarmayıb. Mən politexniki bitirib təyinatına gelmişəm Xankəndinə. Orada bir ev tikdim, ermənilər yandıdı. Oradan qovdular gəldim, Şuşada birini tikdim, yəni fax sənədlər əlimdədir mənim. Birini Şuşada tikdim, onu da erməni aldı. İndi gəldim, burada da birini aldım, bunda bunlar alır. Konstru MTK-nın təsisçisi reyestr məlumatlarında Bəsrət Abbasıl göstərilir. Şikayətçilər isə deyir ki, tikintini maliyyələşdirən əslində Bəsrət Abbasın atası Bəhram Abbasovdur. O, Hesablamalar Palatasının Dövlət İnvestisiyalarının Auditi Şöbəsinin müdürüdür. Mən almışam 98 kvadrat, 107 min pul vermişəm. Almışam maliyyə araşı. İndi bunlar öz aralığında söhbətdir. Biz ayrılırıq, görürük 5-6 aydan sonra ki, bizə dedilər sizin evləriniz yoxdur, qanunsuz almışsınız. Və yaxud da ki, pul verdiyimiz adam qaçıb mindim. Yəni bu problemlər öz problemlərdir. Fakt bir gündə biz arxeyinik dövlət başçımıza, dövlət orqanlarındakı, mən inanmıram ki, belə cəmaat narazı qalsın. Baş prokurorluğun məlumatına görə Orxan Tit MMC-nin sifarişçisi olduğu yaşayış binasındakı 143 mənzili Konstra MTK-nın təsisçiləri ayrı-ayrı şəxslərə qanunsuz satıb. Əldə edilmiş pul vəsaitinin dələduzluq yolu ilə ələ keçirilməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Cinayət Məcəlləsinin dələduzluq vəzifə səlahiyyətlərindən sui-istifadə və vəzifə səhvəkarlığı maddələri ilə cinayətçi başlanıb. İstintaq davam edir. Bir əlbir olub bir ayı bir şir ilə ovladılar dovşanı tədbir ilə. Olmadılar razı onu bölməyə, iş gəldi, çıxdı axırı öldürüb öldürməyə. Tülkü kənardan baxdı, gözlədi, bunlar özünü öldürənizi dovşanı götürdü apardı. İndi də bunlar ikisi bir-birini qırırlar, biz qalmalıq çöldə yeməyi bunlar yeməlidir. Yəni bunu biz qoymayacaq onsa. Bizim ədalətli mübarizəmiz davam edəcək, biz axıra kimi girəcək, əks tədbirdə son itoqumuz bizim mənzilimizə qutaracaq. Ya oradan kimsə özünü atıb öldürəcək, o ucu axırıncı bir etapdır. Orxan Tit MMC-nin direktoru Məhərrəm Həsənov Meydan TV-yə bildirib ki, Konstra MTK onların da işgüzar nüfuzuna xələl vurub. Konstra MTK podratçıdır, satış səlahiyyəti yoxdur. Şirkət alıcılara saxta müqavilələr verib. Konstra MTK müqavilələrin saxta olması ilə bağlı alıcıları məhkəməyə verib. Sakinlərin sözlərinə görə mənzili kreditlə götürən alıcıların ödənişləri davam etdiyindən onların adı siyahıda yoxdur.